Xanım Zəhra deyəndə ağlınıza ilk nə gəlir? Salam aleykum. Bəzi peyğəmbərlərin uzun illər övladları olmadılar. Məsələn, Zəkariyyə peyğəmbərin, İbrahim peyğəmbərin uzun illər övladları olmadı. Amma onlar sonda dua elədilər, Allahdan özlərinə övlad istədilər. Allah da onların peyğəmbərlərə, elə peyğəmbərlərin özlərinə layiq övladlar verdi. İslam peyğəmbərinin də uzun illər, uzun müddətlər övladı olmadı. Amma Məkkə müşrikləri ona dil yarası vururdular ki, sənin övladın olmur, sən sonsuzsan, sənin nəslin davam eləməyəcək. Dil yarası da bilirsiniz ki, qılınc yarasından ağır olur. Amma çox səbirli olan peyğəmbər bir dəfə də olsun Allahdan övlad istəmədi. Baxmayaraq ki, bu qədər ona dil yarası vururdular, bir dəfə də olsun Allahdan övlad istəmədi. Əgər Allahdan övlad istəmiş olsaydı, Allah peyğəmbərə, elə peyğəmbərin özünə layiq övlad verərdi. Amma buna baxmayaraq ki, peyğəmbər Allahdan övlad istəmədi. Ona görə də Allah peyğəmbərə özünə layiq övlad verdi. Peyğəmbərə layiq yox, özünə layiq övlad verdi ki, onun da adını Allah elə özü Həzrəti Zəhra qoydu. Allah qiyamətdə inşallah şəfaətin hər bir kəsə nəsib eləsin. Xanım Zəhra deyəndə ağlımıza ilk gələn şey peyğəmbər onun əhl-i beytidir. Dünyanın yaranışının, dünyanın bugünkündə şəninə bu qədər təriflər oxunur. Dünyada bu qədər bugünkü gündə möminlər var, səcdə edir. Və bundan sonra da axirətə kimi, qiyamətə kimi nə qədər mömin olacaq, hamısı xanımın şəhərindən yaranmış bir nurdur. İmamat yolunda ilk şəhid olan insandır, yəni Həzrət Əli ki, imamatın yolunda ilk şəhid olan xanımdır və ondan nə bilim, həm xanımların, həm kişilərin götürəcəyi çox şey var. Xanım Zəhra deyəndə ağlınıza ilk nə gəlir? Xanım Fatimə Zəhra, salamullah əleyhanın adı çəkiləndə ilk ağlıma gələn budur ki, xanım Fatimə Zəhra, salamullah əleyha, nəinki xanımların, bütün bəşəriyyətin bir ülqüsüdür, bir nümunə olaraq, bütün bəşəriyyətə bir nümunədir. Xanım Fatimə Zəhra, salamullah əleyhanın çox böyük məqam mənziləti var Allah yanında və adına. Hətta surə də nazil olub Qur'an-ı Kərimdə Kövsər surəsi. İnna ətəyna kəl kovsər, fəsəllil rabbikə vənxər, innə şaniyəkə huvəl əbtər. Xanım Fatimə Zəhra 11 imamın anasıdır. Xanım Fatimə Zəhra Peyğəmbərin ciyər parəsidir. Və bugün də o günə təsadüf edir ki, Xanım Zəhranın vəfat günləridir və bu münasibətlə də bütün müsəlmanlara başsağlığı verirəm, başda İmam Zaman ağa olmaqla təsliyyət ərz edirəm. Peyğəmbəran ululəzmin elminə vaqif. Peyğəmbəran ululəzmin elminə vaqif. Lədunni elmilə əsrar aləmə arif. Lədunni elmilə əsrar aləmə arif. Xuda cəmalini kövsərlə eyləmiş tərif. Odur səbəb ki, bütün canlılar tapıbdır həyat. Məhəmməd Ali Məhəmməd cəmalinə salavat. Bəzi dəyərlər var ki, onları söz və ifadələrlə demək qeyri-mümkündür. Və onu çatdırmaq üçün əsasən nisbət verərək nəyəsə, onun dəyərini az da olsa çatdırmaq istəyirlər. Xanım Zəhranın nəyə nisbət vermək olar? Yəni, bizim ləyaqətimiz yoxdur ona. Amma Peyğəmbərin ləyaqəti var. Peyğəmbər buyurur ki, Zəhra, yəni mənim qızımı incidən Allahı incidər. Zəhran, yəni mənim qızımı razı salan Allaha razı salar. Yəni, öz qızı Xanım Zəhranın gətirdi dəyərini verdi hər bir şeydən dəyərli olan Allaha. Buradan da başa düşürük ki, xanım Zəhranın dəyəri nəyə nisbətdə nədir? Xanım Zəhra sallallahu əleyhə peyğəmbərimizin qızı, öz qanından, canından olan bir insan. 12 imam anası, bizim anamız xanım Zəhra sallallahu əleyhə. Məsələn, Allah təala bu dünyanı 5 kimsəyə xatir yaradıb, 5 kimsənin uğrunda. Xanım Zəhra sallallahu əleyhənin hörməti, məqamı Allah yanında çox böyükdür. Allah Taala peyğəmbərin özünün əhl-i beyti ilə xanım Zəhra sallallahu əleyhənin hörmətinə yaradı. Bismillahir-rahmanir-rahim. Xanım Zəhra sallallahu əleyhə əziz İslam peyğəmbərinin mübarək övladıdır. Həm İmam Əli əleyhissəlamın həyat yoldaşıdır. 11 imamın anası sayılır. Xanım Zəhra sallallahu əleyhə həm bizlərə, həm imamlara örnək bir xanımdır. Xanım Zəhra sallallahu əleyhənin yolunu davam elətdirmək bizim xanımlara həm zəruridir, həm vacibdir. Xanım Zəhranın hicabı bizim xanımlar üçün bir yadigardır.
bizlər də həyatda mücahidliyi, şücayəti, qeyrəti, namusu, izzəti xanım Zəhradan təlim götürürük. Xanım Zəhra, səlamullah əleyha, həm xanımlar xanımıdır, həm iki dünyanın xanımıdır, behişt xanımlarının xanımıdır. Allah bizi xanımın şəfaətindən binəsib eləməsin inşallah.